Fevralın 15-də Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən cəbhə xəttində atəşkəs rejiminin kobud sürətdə pozulması nəticəsində şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçusu Gizir Ələsgərov Seymur Eldaroğlu dəfn edilib. Dəfn mərasimində Gəncə Şəhər İcra Hakimiyyəti və Müdafiə Nazirliyi nümayəndələri Gizirin döyüş yoldaşları ilə yanaşı şəhər cəmaatı da iştirak edib. Torpaq su ilə qarışanda palçıq, qanla qarışanda vətən olur. Şəhidin cənazəsi böyük izdihamla Gəncənin Şəhidlər Xiyabanına yola salınır. Yaylım atəşləri və Azərbaycan Respublikasının dövlət himninin sədaları altında şəhidimiz torpağa tapşırılır. Canınız sağ olsun, Allah köməyinizə dursun. Fəxr edirəm, balam şəhid ol. Balam şəhid. Nə deyə bilərəm, Allah köməyinizə dursun, canınız sağ olsun. Qeyd edək ki, Gizir Ələsgərov fevralın 15-də cəbhənin Beylaqan rayonu istiqamətində düşmən tərəfindən açılan atəş nəticəsində həlak olub. Ailəli idi, 9 aylıq bir oğlu var. Atəş!